Ağstafada Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi şəhid ailələri və müharibə ilə əlaqədar əlilliyi olan şəxslərə fərdi evlər təqdim edib. Tədbirdə Prezident Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə ordumuzun zəfərlə başa vurduğu 44 günlük vətən müharibəsindən dərhal sonra şəhid ailələri və müharibə ilə əlaqədar əlilliyi olan şəxslərə göstərilən geniş miqyaslı sosial dəstək tədbirlərindən bəhs olunub. Bildirilib ki, Ağstafa ilə yanaşı digər rayonlarda da bu kateqoriyadan olan insanlara ümumilikdə 100 fərdi ev təqdim olunub. Mən dövlətimizdən, prezidentimizdən həyatım boyu razıyam. Ona görə ki, indiki vəziyyətdə, bu çətin dövrdə şəhid ailələrini heç vaxt unutmamışdır. İstənilən vaxtı hər bir ehtiyacımızı ödəmişdir. Mən ona minnətdarım. Dövlətimiz bizə bu evi verdiyinə görə çox sağ olsun, təşəkkür edirik, minnətdarıq. Hazırdır, gedib içində yaşaya bilərik.